ümid edək ki, növbəti mərhələdə də azərkeşləri sevindirəcək. Təbii ki, bu Qəbələ komandası üçün bir məqsəd idi, yeni bir rekorda imza atmaq və ümid edək ki, növbəti mərhələdə də bizləri, azərkeşləri futbol ictimaiyyətini sevindirəcək. Qəbələ komandasının bir parası düşmüşəsiniz. Ümumiyyətlə, futbol komandalarının bir xüsusiyyəti var. Beynəlxalq arenada eyni qaydada oyunlar gedə-gedə komanda daha da yaxşılaşır olsun. Biz Qarabağa keçən, yadınızdadır, keçən il mövsümdə oyundan oyuna daha yaxşı nəticə göstərir. Neftçi də qrup mərhələyə düşəndə oyundan oyuna yaxşı nəticə göstərir. Ümid edək ki, Qəbələ də oyundan oyuna daha yaxşı oyun göstərəcək və bugün necə inamlı oyunu, 2 qolu vurub. Növbəti oyunlarda da qol vurmağa belə rahatlıqla da bacaracaq və niyə də yox, niyə də qrup mərhələyə vəsiyə qazanmaq. Xan Əlim, növbəti mərhələyə keçsə, onu maddədə sizə göstəriləcək, bacaracaq. Interklubun hal-hazırda bildiyiniz ki, bugünə qədər də Beynəlxalq Bank, Azərbaycan Beynəlxalq Bankı sponsorluq edir və yəqin ki, davam edəcək. Mən eşitməmişəm ki, Beynəlxalq Bank imtina edəsin. Orada rəhbər dəyişikliyi olub, yəqin gözlənilər ki, bəlkə nəsə bir... Maliyyə istəyir. Bank dəyişilməyib ki. Bank rəhbəri dəyişilməyib. Bəli, bəli, amma bank dəyişilməyib. Yəni, sponsorluq, müqayət sponsorluq müqayətləsin. Yəni, Inter Beynəlxalq Bankın, belə deyək, himayəsindədir, yoxsa Cahangir Hacıyev? Hər zaman Beynəlxalq Bank sponsorluq. Amma Nikolovlar bildirirlər ki, Cahangir Hacıyevindir, yəni belə deyək. Yox, onların rəsmi sponsoru, lisensiya uyğun olaraq Beynəlxalq Bank hər zaman. Son oyunda Cahangir Hacıyevi görürük, amma Beynəlxalq Bankın rəhbərliyi çünki Nikolov özü açıqlamalarında deyir ki, mən Cahangir Hacıyevini görüşdüm, Cahangir Hacıyevini hər gün müzakirə aparıram, hər gün burada. Siz Nikolovdan sorursunuz, daha mən onun yerinə deyə bilmərəm. Bəli, biz köməkli etmişik, orada maliyyə problemləri var idi və Interklub bizə müraciət etdi və biz onsuz da bilirik ki, artıq UEFA-dan müvafiq bir məbləğ gələcək ilin sonuna qədər. Ona görə biz AFA rəhbərliyi qərar qəbul edib ki, bu problemi belə deyək, uzatmayaq. Charter reisi təşkil etdi, komanda getdi və artıq UEFA-dan pul gələndə biz təbii ki, o puldan o miqdarı saxlayıb, qalıq miqdarı Interklubunə keçirdik. Yəni, plakatı bana belə baxdınız, İnteri sizdə Elxan bəy. Keçərsə yerə də atla təşkil edir. Yox, hələ bunu danışılmıyor. Danışılmıyor. Yox, yox, növbəti mərhələ ilə bağlı heç danışılmıyor. O vaxtı necə oldu? Hər şey belə tez oldu. Növbəti mərhələ vəsiqə qazandılar. Son 2 gündə müraciət etdilər ki, xahiş etdilər ki, biraz maliyyə problemləri var və xahiş elədilər ki, biz təşkil edək, biz də AFA rəhbərliyi göstəriş verdi ki, biz köməkli edək və növbəti ayarlarda bu məsələni həll edək. Növbəti mərhələ ilə ümid edək ki, bugünkü oyunda qalib gəlsin, keçsin, amma heç bir müraciət gəlməmişdir. Ola bilər mi İnternin inkişafı üçün AFA verdiyi borçdan imtina edəsin? Sözün düzü İnternin inkişafı üçün deyəndə ki, bu pul UEFA-dan axı. Bu yaşaması üçün. AFA hər zaman klubları düşünür. Ona görə də biz görsək ki, ciddi problemlər var. Çalışacı o problemi bir dəfəli yox, uzun müddətli həll edir. Amma bir eləyəm ki, əşi qaydasında olacaq. Simur niyə dayandırdı mübarizəni? Siz Simurdan soruşdunuz. Yəni ki, AFA-nın maliyyə yardımı göstərdiyi bildirilirdi o konuda. Onu da saxlamaq olar. Təklif elədiyi ən azı. 400 min dirhəm. Siz Simurdan. Rövlən müəllim özü də açıqlama vermiş ki, Simur mübarizəni dayandırmayacaq. Yəni, çıxış edəcək. Çünki Simur komandasının rəhbərliyi bizə eyni sözləri deyirdi. Və siz eyni sualları PFL prezidentlə bilmişdiniz və PFL prezidenti sizə açıq dedim, onlar özləri məktub yazırlar, təşəkkür futbol ligası. Biz təbii ki, istəyərdik ki, Simur komandası öz fəaliyyətini dayandırmasın.